Bura yakınçılasın rayonudur da. Bura bizim Laçının rayonu. Geç çıxırıq şəhərə. Ey şərəfsizlər. Hamısı buradadır. Ha? Şərəfsizlərə baxın. Ey ha. Ba. Şərəfsizlərdir bax. Ermənilər, maşınlarına bax. Hamısı buradadır, işləyirlər bax. Mağazinlər zədə hamısı işləyir. Adamın ürəyi ağrıyır. İstəyirsən düşəsən şərəfsizləri pisat qoyasan orada qırasan. Ki qıran kimi. Gördünüz daha nətər baxırdılar bizə. Bu da bizim Laçın şəhərimizdir. Nə gözəl yerlər. Buyurun. Gözəllik salonlarına bax, canı yanmamışlar. Qaydın da girəcəm bura. Canım oradadılar ha. Hamısı da işləyir, aktiv. Deyə, idarələr. Baba şərəfsiz oruğa iş. Oturublar orada. Öz işləri ilə məşğullar hələ də. Deyə, evləri işıqlarına qədər yanır hamısını ki. Burası mağazinlerin yandırıqlar. Qoymayıqlar, güya bizə qalsın, neyləsin. Deyə, sizi şərəfsizlər. Gedəndə yandırıb gediblər. Moykalarına qədər bax. Elə düşüb olan mağazinlə sigaret alardıq. Hep pulu var ermənilərin bizdə. Burada yaqın ki kafeləri olub, buralarda söküb aparıblar, bax heç nə qoymayıblar qala, bax. Ve kiriş alanından belə söküb, bax, dəmirib. Arqaşlar. Nə maşını da, zapıdı bu, nədir? Boşa farar, ispartim dedi. evlərindən bax, maşınları al-hazırda oradaydı. Yaşayırlar, bax. Dedi, bax, bu evdə, bax. Ey, itləri də özləri kimi, bax, belə boylanıb baxayaq. Bax, bax, bizə, bax. Dəri də özləri kimi, baxın. Hal-hazırda evlərindədir, baxırlar oradan. Gördüyünüz evlərdə yaşayırlar hələ də.